Stilist Anar Ağakişiyev qalmaqallı açıqlaması ilə diqqət çəkib. Qala News xəbər verir ki, şəhərin səsi verilişinə dəvət olunan stilist müğənnilərin geyim tərzindən danışıb. Bu zaman Anar müğənni Damlanın konserti zamanı geyindiyi qara rəngli dəstinin ona yaraşmadığını bildirib. Ağakişiyev sənətçinin bu geyimdə yaşlı Britney Spears'ə bənzədiyini vurgulayıb. Damla orada yaşlı Britney Spears'ə oxşuyor. Gərək o geyimi geyinməyəydi, deyə o bildirib. Vallahi insanam. Çünki o gördü orada yaşlı Britney Spears'ə oxşuyur. Neynir, artık başı gedib diye.